Zibili çıxıbdı lap bu dünyanın. Çox yalanlar ayaq tutub yürüyür. Güçsüzlər güclünü yıxır, sürüyür. Qeyrət tapdalanır, vicdan sürüyür. Zibili çıxıbdı lap bu dünyanın. Bu dünyanı düşündükcə dərindən. Görürsən ki, çaqqalı çox şirindən. Çoxu dönüb imanından, dinindən. Zibili çıxıbdı lap bu dünyanın. Tülkülər şir olub meydan sulayır. İtlər sahibinə quyruq bulayır. Aslanın yurdunda çaqqal ulayır. Zibili çıxıbdı lap bu dünyanın. Bu fani dünyanın altı üstü var. Çaqqalı, tülküsü, iti, qurdu var. Qətliyam törədən neçə ordu var. Zibili çıxıbdı lap bu dünyanın. Kimi kef damaqda çalıb oxuyur. Kiminin acından ağzı qoxuyur. Kimi qardaşına torba toxuyur. Zibili çıxıbdı lap bu dünyanın. Kasıblıq kasıba ağır yük, şələ. Mərdlərə qururlar min tor, min tələ. Dünyanın axırı deyil ki hələ. Zibili çıxıbdı lap bu dünyanın. Yoxsullar, yetimlər fikir çəkirlər. Kasıblar zülm ilə torpaq əkirlər. Şahlar pulu tərəzi ilə çəkirlər. Zibili çıxıbdı lap bu dünyanın. Kişilər olubdu tamahın qulu. Seçilmir qızların gəlini, dulu. Çoxu, çoxu Allah bilir qızılı, pulu. Zibili çıxıbdı lap bu dünyanın. Rüşvətsiz xəstə can tapmır şəfanı. Yoxsullar çəkirlər min bir cəfanı. Varlılar sürürlər zövqü səfanı. Zibili çıxıbdı lap bu dünyanın. Kimi əsir olub, kimisi kölə. Kimi kimsəsi yox dərdini bölə. Kimi yalvarır ki, barı tez ölə. Zibili çıxıbdı lap bu dünyanın. Kimi çox istəyib, azı olubdu. Kimi bu qismətdən razı olubdu. Kimi ova cuman tazı olubdu. Zibili çıxıbdı lap bu dünyanın. Kimisi olubdu qızıla xəstə. Kimisi cəhd edir canına qəstə. Kiminin başında bir quldur dəstə. Zibili çıxıbdı lap bu dünyanın. Kimi hər gördüyün tərsinə qanır. Kimi bu dünyanı özünün sanır. Kimi həm dünyanı həm özün danır. Zibili çıxıbdı lap bu dünyanın. Rüşvət yol açandan tərki bazara. Düşmüşük hər cürə dərdi azara. Allah lənət etsin mərdi mazara. Zibili çıxıbdı lap bu dünyanın. Yoxsul, az yalavaz, nökər, qul, əsir. Kasıbın sərbəti bir köhnə həsir. Varlıda qılıncın tərsi də kəsir. Zibili çıxıbdı lap bu dünyanın. Gözü yol çəkənin qulağı səstə. Kimi iş axtarır, kimi ac, xəstə. İnsanlıq, mərhəmət, ölüb çox kəstə. Zibili çıxıbdı lap bu dünyanın. Varlılar tikdirir saraylar, qəsir. Yoxsul bir həsirdi, bir Məmməd nəsir. İnsanlar olubdu tamaha əsir. Zibili çıxıbdı lap bu dünyanın. Dost, qardaş olubdu düşmənlə ortaq. İkiyüzlü, satqın, bic, iblis, yaltaq. Axı belə dərdi, biz necə dartaq? Zibili çıxıbdı lap bu dünyanın. Şeytan zilidində gəzən mələyin, əsiri ikmin hilənin, kələyin. Başı çıxmır, çərxi dönmüş fələyin. Zibili çıxıbdı lap bu dünyanın. Vermə keçən ömrü aparsın yelə. Varlığın bağlıdır bir nazik telə. Düzəlməz bu dünya, bax innən belə. Zibili çıxıbdı lap bu dünyanın.
Güc alırlar Əzrail'dan, fələşdən, iblislər əl çəkmir hiləkələşdən, şeytanlar seçilmir huri mələşdən, zivili çıxıbdı laf bu dünyanın. Dünyanı cənginə alıb xəyanət, insanlarda yox etibar, dəyanət, kim sabaha verə bilər zəmanət, zivili çıxıbdı laf bu dünyanın. Yoxdur həyat eşkin, ruhu, həvəsi, sabaha inamı ölüb çox kəsin, çoxları qorxudan çıxarmır səsin, zivili çıxıbdı laf bu dünyanın. Məmur haram yeyir, haram dişləyir, güclülər gücsüzə hürür, kiçikləyir, kasıblar varlıya nökər işləyir, zivili çıxıbdı laf bu dünyanın. Kimi var dövlətə olub da əsir, kimi özü üçün tiçdirib qəsir, kimi cəllad olub neçə baş kəsir, zivili çıxıbdı laf bu dünyanın. Sanki göy üzündə ildırım çaxır, alovu yer üzün yandırır, yaxır, varlılar yoxsula nifrətlə baxır, zivili çıxıbdı laf bu dünyanın. Bu fani dünyada qəribəm demək, bir qərib görəndə hürər hər köpək, aparır məzara bizləri tək-tək, zivili çıxıbdı laf bu dünyanın. Başı sağ saxlayan səbir olubdu, qozbeli düzəldən qəbir olubdu, çaqqallar şir, pələnk, bəbir olubdu, zivili çıxıbdı laf bu dünyanın. Kiminin baş əymək gəlmir əlindən, kiminin yalvarmaq düşmür dilindən, kimi cana doyub yaltaq əlindən, zivili çıxıbdı laf bu dünyanın. Güc bir olsa dağ oynadar yerindən, cahil insan düşünənməz dərindən, heç əl çəkməz mərdim azar şərindən, zivili çıxıbdı laf bu dünyanın. Şair, çox düşünmə sən də dərindən, milləti bezdirmə boş sözlərindən, kimlər zövq alacaq şiirlərindən, zivili çıxıbdı laf bu dünyanın. İlqar, İlqar bəsdir daha, gəl çox danışma, haqsızlıqla, cəhalətlə barışma, dünyanın işinə heç vaxt qarışma, zivili çıxıbdı laf bu dünyanın. Dünyanın işinə heç vaxt qarışma, onsuz da zivili çıxıbdı laf bu dünyanın. Zivili çıxıbdı laf bu dünyanın. Laf bu dünyanın.